Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu martın 8-də jurnalistlərə habelə etiraz aksiyasının qadın iştirakçılarına qarşı zorakılığı pisləyib. Reportyorların Azadlığı və Təhlükəsizlik İnstitutu martın 8-də jurnalistlərə habelə etiraz aksiyasının qadın iştirakçılarına qarşı polis zorakılığını pisləyib. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu kütləvi informasiya vasitələri nümayəndələrinə və dinc aksiyanın iştirakçılarına qarşı kobud güc tətbiq etmiş hüquq mühafizə orqanlarının əməkdaşlarını və təxribatçıları cəzalandırmağa çağırıb. Bir qrup feminist qadın tərəfindən təşkil edilmiş Beynəlxalq Qadınlar Gününə həsr olunmuş aksiya zamanı polis və bir qrup təxribatçı plakatları cırıb, qadınları təhqir edib və döyüb. Bu aksiyanı işıqlandıran jurnalistlərə qarşı da zor tətbiq edilib. Nəticədə 8 jurnalist bədən xəsarətləri alıb, bəzilərinin aksiyanı işıqlandırmaq üçün istifadə etdiyi texnika sındırılıb. Reportyorların Azadlığı və Təhlükəsizlik İnstitutu ölkədə toplaşmaq, ifadə azadlığını təmin etməyi, jurnalistlərin təhlükəsiz və maneəsiz işinə zəmanət verməyi və riayət etməyi tələb edib.